Hər dəfə sizə yollardakı vəziyyətlə bağlı məlumat veririk və bəzən də olur ki, alternativ yolları sizə təklif edirik. Elə bu saatlarda yolların vəziyyəti nə yerdədir və hansı istiqamətlərdə tıxac var? Ətraflı məlumatı əməkdaşımız Nigar Babayeva bizə çatdıracaq. Salam, sabahın xeyir olsun Nigar. Buyur, efirdəsən, səni eşidirik. Təşəkkür edirəm, mən də sizi salamlayıram. Sabahınız xeyir olsun deyirik. Bəli, hal-hazırda biz Xətai metro stansiyası ərazisindəyik. Burada Afiyəddin Cəlilov küçəsindən üzü mərkəz istiqamətə gedən yolda sıxlıq müşahidə olunur. Hal-hazırda yollardakı vəziyyətlə bağlı ətraflı məlumatı çatdıracaq sizə. Bakı-Sumqayıt şosesi 20 yanvar metro stansiyası istiqamətində, 1-ci göl kənarı yolu Ziya Bünyatov prospekti istiqamətində, Binəqədi şosesi Azadlıq prospekti metro stansiyası istiqamətində, Yusif Səfərov küçəsi mərkəz istiqamətində, Üzeyir Hacıbəyli küçəsi Azadlıq prospekti ilə kəsişməyə qədər, Tbilisi prospekti 20 yanvar metro stansiyasından mərkəz istiqamətində, Ziya Bünyatov prospekti Müzəffər Nərimanov küçəsi ilə kəsişmədən 20 yanvar metro stansiyası istiqamətində, 8 noyabr prospekti Süleyman Əhmədov küçəsi ilə kəsişmədən mərkəz istiqamətində sıxlıq müşahidə olunur. Belə hələ ki, çatdıracaqlarımız bundan ibarətdir. Söz yenidən sizdədir. Təşəkkür edirik Nigar.